Astarada isə dəhşətli yol qəzası olub. Bir ailənin üç üzvü qəza zamanı alovlanan avtomobilin içində yanaraq dünyasını dəyişib. Onlardan biri isə ailənin 3 yaşlı qızıdır. Astarada baş verən qəzada bir ailənin üç üzvü yanaraq ölüb. Dəhşətli qəza axşam saatlarında Ələt-Astara-İran sərhəd avtomobil yolunun 201-ci kilometrində Astara rayonunun Ərçivan kəndi ərazisində qeyd alınıb. Astara rayonunun Şəkəran kənd sakini 31 yaşlı Mirzə Mədəliyevin idarə etdiyi BMW markalı avtomobil idarə etməni itirərək yol kənarında hərəkətsiz dayanan Rusiya vətəndaşı 56 yaşlı Maqamed Abdullaşa məxsus DAF markalı iri tanaşlı yük avtomobilinə çırpılıb. Zərbənin təsirindən BMW alışaraq yanıb. Qəza nəticəsində sürücü Mirzə Mədəliyev, onun həyat yoldaşı 22 yaşlı Fərqanə Əliyeva və onların 3 yaşlı qızı Gülxanım Əliyeva avtomobildə yanaraq ölüblər. Biz bir yerdə un aparırıq. Maşın Rusiya qeydiyyatında damı da Dağıstanlıyıq. Biz bu yola həmişə gedib gəlirik. Böyük maşın yolun kənarında dayanmışdı. Bu xırda maşın yolda idarə etməni itirmişdi. Hətta yoldan keçən piyadanı vuracaqdı. Gəlib arxadan bu maşına girdi. Maşın çox böyük sürətlə gəlirdi. Gah sağa, gah da sola verirdi. Bir sözlə kontrolu itirmişdi. Bu maşın mənim maşınımın arxasındaydı. Dağıstana un aparıram. Mən yatmışdım kabinada. Gördüm maşının arxasında möhkəm bir zərbədəydi. Maşının qapısını açıb baxdım, maşının arxası yanırdı. Avtomobildən dərhal düşdüm, gəldim, gördüm bu maşın yanır, içində də adamlar. Qapını açmaq istədim, qapı kilitli idi. Bir daş götürüb şüşəni sındırdım. Çalışdıq ki, kimisə xilas eləyək, amma alınmadı, artıq gec idi. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Astara rayon yanğından mühafizə xidmətinin 2 yanğın söndürən avtomobili və canlı qüvvəsi Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin xilas etmə qurumunun 2 briqadası cəlb olunub. Yanan avtomobil söndürülüb. Faktla bağlı araşdırma aparılır. Rövşən Almazoğlu, Nüşabə Hidayət qızı, Space Xəbər, Astara.